bilməli olduğu səs otağı qaydaları var. İndi bunlardan danışacağam. Birinci, şəhərdən başlayaq. Şəhərdə gəzirsənsə və ya xüsusi bir iş yerinə deyilsənsə, şəhər səs otağında qalın. Yəni, bu o deməkdir ki, yolda gəzirsinizsə, şəhər səs otağında qalacaqsınız. Başqa bir səs otağına keçməyin. Polis şöbəsi. Polis rolundasınızsa və ya polis ERP edirsinizsə, polis şöbəsi səs otağına keçin. Yəni, yalnız polis şöbəsində qalacaqsınız. Polis şöbəsi səs otağında qalacaqsınız. Baku İnşaat. Baku İnşaat işçiləri və ya inşaat ERP-dəsinizsə, Baku İnşaat otağında qalacaqsınız. Oba market və ya digər marketlər. Əgər ki, Oba market və ya digər marketlərdə işləyirsinizsə və ya marketdə ERP-si edirsinizsə, Oba market otağına keçin. Hər hansısa bir ərzaq alarkən və ya işləyirsinizsə Oba marketdə, bu səs otağından istifadə edəcəksiniz. Hotel. Hotel işçisi, müştəri və ya hotel ERP-si edirsəniz, hotel otağında qalacaqsınız. İndi biraz ümumi qaydalardan danışaq. Hər kəs öz olduğu məkana uyğun səs otağına keçməlidir. Əks təqdirdə banlana bilərsiniz. ERP zamanı başqa otaqlara boş söhbət etmək qadağandır. Mikrofon spamı, qışqırmaq və ya ERP pozmaq olmaz. Yer dəyişdirdikdə uyğun otağa keçmək məcburidir. Admin heyəti qaydalarına əməl etməyənlər otaqdan çıxarıla bilər. ERP-ni real və nizamlı saxlayın. Əks təqdirdə cəza ala bilər, türməyə düşə bilər və ya sunucudan ömürlük və ya bir aylıq və ya bir illik ban yeyə bilərsiniz.